Tepede Rayon Mərkəzi Kitabxanasının uşaq şöbəsinin fəal oxucusu Məmməd Aynurun ifasında Azərbaycanın xalq şairi Səməd Vurğunun Azərbaycan şeirindən bir parça. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu, yarı. El bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki bağlıyam sana, hangi səmtdə, hangi yana, hey uçsam da yuvam sənsən, elim, günüm, obam sənsən. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, boğar aylar, illər məni, qınamasın ellər məni. Dağlarının başı qardır, ağ örpəyin buludlardır, böyük bir keçmişim vardır, bilinməyir yaşın sənin, nərək çəkmiş başın sənin. Sıra dağlar, gen dərələr, ürək açan mənzərələr, ceyran qaçar cüyürmələr, nə çoxdur oylağın sənin, aranın yaylağın sənin. Könlüm keçir Qarabağdan, gah bu dağdan, gah o dağdan, axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi. Gözəl vətən, mənan dərin, beşiyi sən gözəllərin, aşıq deyər sərin sərin, sən günəşin qucağısan, şeir Səməd ocağısan.